Hello, so we were left on chapter 2 in the graveyard. Graveyard yani qəbristanlıqda. One morning before school, məktəbdən qabaqçı bir səhər, Tom's friend Huck Finn waited for him in the street. Tomun dostu Huck Finn onu küçədə gözləyirdi. Huck didn't have a home. Huck'ın evi yox idi. And he never went to school və o heç bir vaxt məktəbə getməmiş idi. People in the town didn't like him. İnsanlar şəhərdəki insanlar onu xoşlamırdı. But Tom liked Huck. Ancaq Tom Huck'ı xoşlayırdı. Huck dedi, let's have an adventure. Gəl bir macera yaşayaq. What can we do on our adventure? Tom asked. Biz maceramızda nə edə bilərik? Tom soruşdu. Let's go to the graveyard at night at 12 o'clock. Gəl gecə qəbristanlığa gedək saat 12-də. Huck answered. Huck cavab verdi. That's a good adventure. Bu yaxşı bir maceradır. Tom dedi. Let's meet at 11 o'clock. Gəl saat 11-də görüşək. Then Tom went to school. Daha sonra Tom məktəbə getdi. But he was late. Ancaq o gecikmişdi. The teacher was angry. Müəllim əsəbi idi. He asked. O soruşdu. Why are you late again? Sən niyə yenidən gecikmisən? I'm late because I talked to Huck Finn. Mən gecikmişəm çünki mən Huck Finnlə danışırdım. Tom dedi. Then the teacher was very angry. Bu halda müəllim çox əsəbi idi. Sit with the girls. Qızlarla otur. He said to Tom. O Tom'a dedi. Tom sat near the beautiful new girl. Tom gözəl yeni qızın yanında oturdu. He was happy. O xoşbəxt idi. He looked at her. O ona baxırdı. What's your name? He asked. Sənin adın nədir? O soruşdu. Becky, she answered. Becky, o dedi, cavab verdi. Tom smiled and said. Tom gülümsədi və dedi. My name's Tom. Mənim adım Tomdur. The teacher was angry again. Müəllim yenidən əsəbləşdi, yəni əsəbi idi. Tom Sawyer, stop talking. Tom Sawyer, danışmağı dayandır. Go to your place now. Öz yerinə gedindi. He said, o dedi. Tom went to his place. Tom öz yerinə getdi. At 12 o'clock, Tom and Becky didn't go home. Saat 12-də Tom və Becky evə getmədi. They stayed in the schoolyard and talked. Onlar məktəbin həyətində, yard, yəni həmin həyət bağça, məktəbin həyətində qaldılar və danışdılar, söhbət etdilər. Tom dedi, I love you. Do you love me? Mən səni sevirəm. Sən məni sevirsən? Yes, Becky answered. Bəli, Becky cavab verdi. Good, Tom said. Then you are going to walk to school with me every day. O halda sən mənimlə hər gün məktəbə gedəcəksən. Mənimlə birlikdə məktəbə gedəcəksən. Əmi always walked with me. Əmi hər zaman mənimlə yeriyirdi. Əmi, Becky said angrily. Əmi, Becky əsəbicəsinə dedi. Do you love her? Sən onu sevirsən? No, Tom answered. Yox, dedi Tom. I love you now. Do you want to walk with me? Mən indi səni sevirəm. Sən mənimlə yerimək istəyirsən? But Becky was angry with Tom. Ancaq Becky Tom'a əsəbi idi. She walked away and didn't answer. O uzaqlaşdı, ancaq cavab vermədi. Tom was unhappy. Tom xoşbəxt değildi. Unhappy, xoşbəxt olmamaq yəni. He didn't go to school in the afternoon. O günortadan sonra məktəbə getmədi. That night Tom went to bed at 9 o'clock. Həmin gecə Tom saat 9-da yatağa getdi, yəni yatmağa getdi. But he didn't sleep. Ancaq o yatmadı. To go to bed bu yatmağa getməkdir bizim dildə. But he didn't sleep. Ancaq o yatmadı. At 11 o'clock he went out his bedroom window to the yard. At 11 o'clock, saat 11-də he went out. O çölə çıxdı his bedroom window. Onun yəni yataq otağının aynasından çölə çıxdı. To the yard, bağçaya doğru. Huck was there. Huck orada idi. They walked to the graveyard. Onlar qəbristanlığa getdilər.
They stopped behind some big trees and talked quietly. Behind arxasında. Onlar bəzi böyük ağacların arxasında dayandılar və quietly, sakitcə söhbət etdilər. Suddenly, there was a noise. Qəflətən bir səs var idi. Three men came into the graveyard. Üç kişi qəbristanlığa girdi. The doctor, həkim Muff Potter, and Unjun Joe and the doctor talked angrily. Unjun Joe ilə həkim əsəbicə söhbət edirlər. Then Unjun Joe killed the doctor with a knife. Daha sonra Unjun Joe deyir, həkimi bıçaqla öldürdü. Tom and Huck watched. Tom və Huck da izləyirdi. Then they went away quickly because they were afraid. Daha sonra onlar uzaqlaşdılar. Go away, uzaqlaşmaq. Quickly, cəld şəkildə uzaqlaşdılar çünki onlar qorxmuşdular. They went to Tom's yard. Onlar Tomun məhəlləsinə getdilər. Huck dedi, we can't talk about this. Biz bu haqda danışa bilmərik. Injun Joe can find us and kill us too. Injun Joe bizi tapa bilər və bizi də öldürə bilər həmçinin. That's right, bu doğrudur, Tom dedi. We can't talk about it. Biz bu haqda danışa bilmərik. Tom went in his bedroom window. Tom go in içəri getmək. Öz yataq otağının aynasından içəri getdi. He went to bed. O yatağa getdi. But he didn't sleep well. Ancaq o yaxşı yatmadı, rahat yatmadı mənasında. Well, yaxşı. Tom and Huck didn't talk to their friends or Aunt Polly about that night because they were afraid of Injun Joe. Burada Tom and Huck didn't talk to their friends. Tom və Huck dostları ilə söhbət etmədilər or Aunt Molly ya da Aunt Molly xala ilə about that night, o gecə haqqında. Because, çünki they were afraid of Injun Joe. Onlar Injun Joe'dan qorxurdular. Later, daha sonra some men went to Muff Potter and said, bir neçə kişi Muff Potter'a getdi və dedi, you are bad man, sən pis kişisən. You killed the doctor, sən həkimi öldürdün.